dalıyca, pul dalıyca, uduş dalıyca, qələbə dalıyca gəlmişik. Davam ya tamam. Şousun axşamınız xeyir olsun dostlar. Hər birinizi görməyə çox şadıq. Bura ATV telekanalında biz bərabərik. Davam ya tamam şousu M Group Production'ın təqdimatında. Axşamınız xeyir olsun. Hər birinizi görməyə çox şadım. Bugün həqiqətən də çox maraqlı bir gün yaşayacağıq. Əminəm ki, necə ki həmişə biz keçən həftə çox həyəcanlı bir dəqiqələr yaşadıq. İştirakçımız Firuz'la bərabər. Çox heyf Firuz oyunu tərk edədi. Bugün zaldadır. Firuz bizimlə birlikdədir. Firuz, xoş gördük. Qazandığı məbləğ 750 manat idi, səhv eləmirəmsə. Amma 30.000 bizim əsas hədiyyəmizə çox yaxın idi. Gəlin bir daha pul ağacına diqqət getirək. Həmişə olduğu kimi bugün də heç kim buradan pulsuz getməyəcək. Pul ağacı gəlsin ekranlarımıza və biz əsas uduşumuzu bir daha xatırladırıq. 1 manatdan düz 30.000 manata qədər biz sizinlə bərabər bugün bu mübarizəni başlayırıq. İntuisiya, bəxt, siz necə adlandırın. Amma məhz bu 25 nəfər, 24 iştirakçı bir daha xatırladırım. Amma bir keysin 2 sahibi var, bizim ekiz bacılarımız var. Ona görə deyirəm, 25 nəfər insan 24 keys üzərində və bir uduş 30.000 manat uğrunda mübarizəyə qatılanlar. Tural 3 nömrəli keys bugün onundur. 19 nömrəsində Cavid. 14 nömrəli keys Kamranda. 20 nömrəli keys Niftalı müəllim. Xavər xanımda bugün 17. 22 nömrəli keys Leyla xanımdan. Gürcüstan'dan bizim qonağımız. Bizim Gözəl Pərvinin keys nömrəsi 15. Məhbarə xanımda 10 nömrəli keys. Sevda xanım qatılıb. Keçən oyundan ilk dəfə artıq ikinci oyun bizimlə bərabərdir. 5 nömrəli keys Sevda xanımda. Savalan ilk günümüzdən bizimlə bərabərdir. O da qatılıb oyuna. 8 nömrəli keys onda. 16 bizim Təranə xanımda və 9 nömrəli çantanın sahibi Əkbər müəllim. Bugün birinci Gülüstan'dır. 1 nömrəli keys onda. 24 nömrəli çanta səvidə də Xəyalə xanım bacıları. İkisi də 21 nömrəli çantanın bugün sahibləridir. Şoumuza qatılan yeni iştirakçı Şəmail xanım. Şəmail, xoş gördük sizi. 6 nömrəli keysimizdədir. 11 Gülnarımız. Süper Rəşad. Süper Rəşad 18. Revan dostumuz 23 nömrəli keysin sahibidir bugün. İsmətdə 23 nömrəli keys düşdü. Düz elə yanında 13 nömrəli keys çanta Müsal'da. Sabir müəllim bizim 2 nömrəli çantanın sahibidir. Gözəl Nərmin xanım 7 nömrəli keys ondadır. Gözəl Dima xanım bizimlə birlikdə 12 nömrəli keys ondadır və 4 nömrəli çantanın sahibi Mülkədar. Və mənim ixtiyarıma yalnız bax bu düymə düşür. Davam ya tamam sualını verərək bax bu qutunu açıram və sonradan iştirakçımızın cavabını gözləyirəm. Davam ya tamam. Əlbəttə hamı bugün bu şouda iştirak etmək istəyir, amma bizim hörmətli Latatron kompüterimiz yalnız bir nəfəri seçəcək. 1-dən 24-ə qədər bütün rəqəmlər orada bir-bir sadalanacaq və yalnız biz hörmətli dəyərli tamaşaçılardan sayıb bir nəfərin adını, nömrəsini daha doğrusu görəcəyik. Beləliklə dostlar, hazırsın yoxsa yox? 5 1 Gülistan! Gülistan! İlk heyətten bizimle beraber olan Gülistan gelir buraya. Bu arada Gülistan'ı seve gözlüyoruz. Çok değerli bir iştirakçımız. Çok güzel, çok
yaraşıklı bir hanım, bizim dostumuz. Molayeva Gülüstan, 45 yaşım var. Bakı şəhərində anadan olmağıma baxmayaraq, əslim Şuşadandır. 2 evladım var. Hal-hazırda uşaqlar xaricdə təhsil alırlar. Həyatın mənasını yalnız övladlarında görən Gülüstan xanım layihəyə niyə gəldiyini çox yaxşı bilir. Layihəyə 30 mini aparmaq üçün gəlmişəm. Ümid edirəm ki, 30 mini udacağam və utduğum pulun hamısını uşaqlarımın təhsilinə xərcləyəcəm. Heç vaxt heç nə udmayan Gülüstan bunu qismətlə əlaqələndirdi. Heç vaxtı heç bir proyektlərdə, layihələrdə iştirak etməmişəm və heç yerdə pul udmamışam. Mənə belə gəlir ki, bu bəxt yox, qismətlə daha çox bağlıdır, nəinki bəxtlə. Gülüstan xanımın fikrincə, həyatı dəyişmək üçün heç də pul lazım deyil. Həyatı boyu mənəviyyatı maliyyədən daha üstün tutmuşam və mənə belə gəlir ki, insan həyatında nəyisə dəyişmək istəyirsə, o onun əlindədir, o puldan asılı deyil. Oyun zamanı necə oynayacağını artıq müəyyən edən Gülüstan xanımın udacağı məbləğ haqqında öz düşüncəsi var. Oyun zamanı heç bir taktika, sxem, heç bir şey olmamalıdır. İnsan sadəcə olaraq öz ürəyinin səsinə qulaq asmağı bacarmalıdır. Mənə belə gəlir ki, bir 15 minə qədər oyundan apara bilərəm. Sən demə, hər zaman pozitiv görünən Gülüstan xanımın çox qorxduğu bir rəqəm var. Özüm ayın 21-i anadan olmuşam deyə 21 rəqəmindən qorxuram. Və yəqin ki, oyun zamanı 21 nömrəli çantanı ən axıra saxlayacağam. Həyatının ən çətin anlarında isə yalnız daxili səsini dinləyib. Ümumiyyətlə, həyatda ürəyimin səsinə qulaq asdığım zaman addımlarım heç vaxtı yanlış olmuyor. Axşamınız xeyir olsun Gülüstan, necəsiniz? Yaxşıyam, hər vaxtınız Gəlin bir xeyir alqışlar olsun. Gülüstan xanıma. Çox sağ olun. Gülüstan Molayeva. Bəli. Azdır ki, Gülüstan xanım bu arada PR marketing, event, yəni təşkilatçılıq sahəsində işləyir, kifayət qədər uğur qazanmış bir insansınız. Bəli. Bu çox gözəl bir sizin xarakteristikanızın, iş üslubunuzun və iş əməyinizin bir gözəl göstəricisidir. Amma eyni zamanda mən bilirəm ki, Gülüstan 2 övladı var. Bəli. 2 oğlu. Bəli, 2 oğlum Və var. bəli, biz iştirakçılarla danışırıq, tanış olduğumuz vaxt ərzində Gülüstan öz övladları haqqında mənim çox xoşuma gəldi dediyiniz kəlmələr. Mənim 2 igid oğlum var. Allah saxlasın. Hər ikisi. Allah hamının balasını saxlasın. Birinin 23 yaşı var, birinin 20. Maşallah. Hər ikisi Amerika Birləşmiş Ştatlarında təhsil alırlar. Oradadılar. Başqa Bəli, deyirlər. Ha. xeyr. Həm oxuyurlar, həm işləyirlər. Yəni, öz ayaqları üstündə bugün yaşlarda baxmayaraq dayanmağı bacarırlar. Aydındır. Belə deyək. Mən bildiyimə görə həyat belə gətirib ki, siz demək olar ki, tək böyütmüsünüz onları. Bəli, bəli. Və Gülüstanla söhbətim zamanı nəsə oradan-buradan söhbət, biz hər bir iştirakçının danışdığımız kimi Gülüstandan da soruşdum ki, bəs pulu niyə inirsiniz falan, deyir ki, mən onlara kömək eləmək istəyirəm. Bəli, yardım etmək istəyirəm. Nə qədər onlar ayaq üstündə dura bilsələr də, bu mənim evladlarımdır və əlimdən gələni son dəqiqəmə qədər onlara yardım etməliyəm. Ana ürəyi. Əlbəttə ki. Ana ürəyi. Kövrətdiniz Əlbəttə məni ki. bu dəqiqə. Əlbəttə, çox rəmzi bir xarakterdir. Amma bir neçə gündən sonra gələm sabah bir gün 8 Mart Beynəlxalq Qadınlar Günüdür. Əslində qalsa, mən düşünürəm ki, oğlanlar, kişilər qadınlara hədiyyə edir. Gəlin baxaq görə bizim kişilər bugün hədiyyə edə biləcəkmi sizə yoxsa yox. Və mən də bir aparıcı olaraq çalışacağım sizinlə bərabər burada dayanım. Can deyim sizə, çiyin-çiyinə dayanım və bu böyük mübarizədə yenə deyirəm, siz bilirsiniz bu oyunu. Maşallah birinci gündən bizimlə bərabərsiniz. Bəxt və intuisiyanızı sınayaq, görək siz qalib gələ biləcəksiniz yoxsa yox. Bəxt deməzdim, çünki 2 evladım olduğuma görə, maşallah. Siz artıq bir 30 min, bir 60 min qazandınız. Bəxtim var deyək. Maşallah. Bu şansdır, qismətdir. Şansımızı yoxlayaq. Gəlin şansınızı yoxlayaq, amma hər halda 30 min lazımdır. Əlbəttə ki, lazımdır. Kimə lazım deyil? Lazım olmayanda var mı əlinizi qaldırın burada? Elədir. Hazırsınız? Başlayaq.
Başlayaq dostlar. Biz başladıq. Bir daha xatırladıram ki, oyun tablomuzda 1 manatdan 30 min manata qədər pullarımız xüsusi xanalarda paylaşılır. Və bütün bizim uduş fondumuzu bizim dostlarımız və Azərbaycanın etibarlı Kapital Bankı təqdim edir. Kapital Bank həqiqətən səndən bir dənədir və bu Kapital Bank, hörmətli izləyicilər, Kapital Bank əlverişli şərtlərlə kredit məhsullarını təklif edir sizə və bunun üçün kifayətdir ki, sizin bir maaş kartınız olsun və ya digər bütün müvafiq vacib olan xəbərləri siz www.kapitalbank.az saytına daxil olun, ətraflı alın və bu bankın xidmətlərindən faydalanın. Kapital Bank minnətdarım sizə, çox sağ olun. Beləliklə, hansı çanta sizin üçün bugün hansı məbləğ gətirəcək? Buyurun, tabloya baxın və hansı məbləği axtarırıq bərabər bu dəqiqə? Əlbəttə ki, birdən başlayırıq. Birdən başlayaq, 1 manatı axtarırıq. Axtaraq. Axtaraq. Gəlin baxaq görək, hansı çanta açılsın? 3 nömrəli çanta. 3 nömrəli çanta Tural. Axşamınız xeyir. Axşamınız xeyir olsun Tural. Necəsiz? Necəsiz, sizdən soruşun. Biz yaxşıyıq. Mən yaxşıyam, biz gəlin Gülüstan xanım necədir? Biz də Valla yaxşıyıq. bilmirəm nədənsə elə hiss edirəm ki, mən də yaxşıyam. Siz Və yaxşısınız. ümid edirəm buradan açılan məbləğdən sonra siz də yaxşı olacaqsınız. Elə mən də yaxşı olacaq. Çox gözəl. Bəlkə olsun. Gözlük. Açaq. Açın, açın. Açaq dostlar, hörmətli tamaşaçılar. Açırıq. Əsas tablodan etdi, o deməkdir ki 100 manat və 3 nömrəli çanta bizə 100 manatı itirdi. Biz sevinirik bu fakta. Əlbəttə davam edək. Gülüstan, siz hamını yaxşı tanıyırsınız və bu müddət ərzində... Bəli. Demək olaraq ki, bir ailə olmuşuq. Maşallah, əla, çox gözəl. 23 nömrə. 23 nömrəli çanta və Rəvan dostumuz. Axşamınız xeyir. Axşamınız xeyir olsun, nə var? Mən Gülüstan xanıma belə zarafatla demişdim ki, bəs siz oynayanda yəni öz çantamdan bir bomba partladacam, 30 mini çıxardacam, amma zarafat edirdim təbii ki. Uğurlar arzulayıram. Təşəkkür edirəm. Yəni arzu eləyirəm ki, yəni hamıya arzu eləyirəm. 5000-dən aşağı bütün məbləğlər məncə kafidir. Yaxşı olar. 5000-dən aşağı olsun. Ha? Sizcə nə qədərdir sizdə? Mənim ümumiyyətlə hissiyatım yoxdur bu barədə, yəni heç nə deyə bilmərəm. Onda mən öz hissiyatımdan fikirləşəm. Açın zəhmət Oldu. olmasın. Açın o zaman, açın görək. Çox sağ olun, çox sağ olun. 1-0 yanıldınız. 30 min yox, 3 min oldu artıq. 2 attım. Hevslənməyə dəyməz çünki oyunun əvvəlidir. Oyunun əvvəli dərər, görün ortada nələr Ona var, görə, nələr. hə, ona Davam görə. edək. Kim, hansı çanta və... Mülkədar. Mülkədar. Nədir mülkədar? Axşamınız xeyir olsun. Axşamınız xeyir mülkədar. Nə var, nə yox? Necədir işlər? Şükür Allah. Gülüstan xanımı salamlayıram və qarşıdan gələn beynəlxalq 8 mart bayramını təbrik edirəm. Sizin simanızı bütün Azərbaycan xanımlarını ürəkdən Təşəkkür təbrik edirəm. Mən artıq istefa vermişəm, bilirsiniz. Proqnoz vermək istəmirəm. Az istəsəniz açacağım. Bu Nə, sizin aç- qismətinizdir. Mülkədar, bir dəqiqə. Sonra öz hissiyatınız nə deyir? Çox böyük. Əlbəttə çətin, əvvəldə bir şey Əlbəttə ki. qərar vermək çətindir, yox? Murad bəy, bu şouda çox vaxt proqnozlarım düz çıxırdı. Artıq Aha. ikinci dəfə oldu ki, yanıldım mən. Və qərar verdim ki, artıq gücümü özümə saxlayım. Yaxşı. Çünki 4-4. məsləhət sizindir. Açsın 4 nömrəli çantanı. Mülkədar, analitik şöbəni qoyuruq bir qırağa. Ürəyin nədir? Ürəyim onu deyir ki, biraz gözləyək. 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 Bəli. Gözləyək, olsun. Aha. Aha. İntriqa artır. Mülkədarın sözünə baxdı və artıq... Yox, dedim axı, analitik şöbəni qoyaq qırağa. Əlbəttə, Ürəyin ürəklə, nədir? ürəklə. İndi görək, sonda baxıb biləcək də bunun kardioqramması necə çıxdı.
Gəlin görək vəziyyətə. 6. 6 nömrəli keys və o Şəmayıl xanım, xoş gördük. Hoşunuzu Gəlin ilk növbədə Şəmayıl xanımla tanış olaq. Necəsiniz? Çox sağ olun. Sizin nə yaxşı, nə maraqlı adınız var. Nə bilim, atam qoyubdu bu adı. Atanız qoyub. Bəli. Nə gözəl. Nə deməkdir? Mənası nədir Şəmayıl? Mənası şəkli şəmal. Yəni güzgüyə baxdığınız, aynaya baxdığınız Murad Şəmal adlanır. Ya aynadakı Murad Şəmaldir. Nə gözəl. Nə gözəl. Yəni insanın əksi. Əksi şəkli şəmal, bəli. Bəli, bəli, gözəl. Bəli. Siz hardan gəlmisiniz belə? Mən Naxçıvandan gəlmişəm. Naxçıvan harasından? Bizim böyle Elə gözəl özündən. Naxçıvan harasından Elə gəlmisiniz? özündən gəlmişəm. Özündən. Bəli, özündən Burada Naxçıvana, gəlmişəm. buradan Naxçıvana bir ateşli salamlar. Gözəl Naxçıvan diyarımıza, yurdumuza. İndi mən əminəm ki, Naxçıvanda əyləşən bizim tamaşaçılar da, digər şəhərlərimizdə də hamı oturub diqqətlə baxır. Bax bu Şəmal ilk oyunda iştirak edir, gəlir nə edir Şəmal? Bəli, mən ilk oyunda iştirak edirəm. Ümumiyyətlə mən birinci dəfədir, yəni kamera qarşısına çıxmağım. Ümumiyyətlə. Amma maşallah çox yaxşı görsənirsiniz. Çox təşəkkür edirəm. Möhkəm, iradəli. Çox Rahat. sağ olun. Bəli, çox rahatam. Elə özüm üçün də təəccüblənirəm ki, mən heç həyəcanlanmadım. Heç başqa problem olmadı. Hər şey yaxşıdır. Bir də sizdən icazənizlə mən qarşıdan gələn 8 martın birinci anam olmaqla bütün xanımlarımızı, Azərbaycan xanımlarımızı, bacılarımızı, uşaqlarımızı hamısını təbrik edirəm. İnşallah İnşallah bu qarşıdan gələn 8 martda Gülstan xanım üçün uğurlu olar. Onun üçün yadda qalan bir 8 mart keçidər. İstədiyiniz kimin olsun. Amin, Yoxsa- amin. Niyə də? Amin. Ananızın adı nədir? Anam Gönçə. Gönçə xanım. Gönçə. Gönçə xanım. Bəli, Gönçə. Gönçə xanım bizə baxırsa, buradan salamlar Gönçə xanıma və bütün Naxçıvanda, bizim gözəl Naxçıvanda yaşayan xanımlar, bacılarımıza ateşli salamlar və dərhal reklamlardan sonra Şəmal çantasını ilk dəfə Tamam şousunu açacaq mı yoxsa yox, o suala da cavab tapacaq. Açacaqsa içindən nə çıxacaq, gəlin bərabər baxaq. Davam et, hamıda qalın. Reklamlardan dərhal sonra israrla çantasını açmaq istəməyən Şəmayıl çantasını açacaqmı? Yoxsa Gülüstan xanımı fikrindən döndərə biləcək? Hörmətli dostlar, hörmətli tamaşaçılar, şoumuzun Baksel abunəçiləri olan Cild və Tat abunəçiləri üçün çox xoş və sevindirici bir xəbər var Bakseldən. Bu anda şoumuza diqqətlə izləyin, hörmətli Cild və Klas abunəçiləri. Şou ərzində xüsusi bir promo kod olacaq. Bu promo kodu 55-55 nömrəsində göndərən ilk Klas və Cin abunəçisi 360 dəqiqə pulsuz danışıq hədiyyə edilir. 160 dəqiqə pulsuz danışacaqsınız. 55-55'e promo kodu gönderin. Şovumuzu kaçırmayın. Güzel. Ve kaydırıq biz qeyd etdiyim kimi bu şoya ilk dəfə qatılan Firuzun artıq yerinə gələn və öz oyununu başlayacaq Şəmayıl. Şəmayıl Naxçıvandan gəlib Bəli. və ilk dəfə olaraq burada çanta açacaq. Hamı həyəcan içindədir. İnşallah. Gülsəm xanım, açacaq yoxsa yox? Bəli, bəli, 100%. 100%. İstəmirsən açmaq. Yox, istəmirəm. Yox, istəmirəm. Biraz keçsin. Çünki mən öz düşüncəmi deməliyəm. Ha. İlk dəfə qatıldığım üçün ola bilər ya ən çox olar, ya ən çox az olar. Baxaq o stillə biraz bir iki dənə qutunu açandan sonra mənə qayıdaq. O stilə baxaq. O Stil stilə deyəcək, baxaq. nə edəcək? Bəli. O Ya üslub ən çox stil deyil. olar, ya da ən aşağı olar. Bilmək olmaz. Gülsəm xanım, qərar sizindir ha. Düzün desəm, açmaq istəyirəm. Amma Açmaq istəyirsə ilk açaq. oyununuzdur deyə 2 rəqəm gözləyək. Okay. 19. Gözləyək. Yaxşı. Əla. Onda kim? Bu tərəfdən 19. olacaq. 19. 19. Cavid, xoş gördük. Salam axşamınız. Keçən dəfə oxudunuz Cavid Firuzcuğum. Aşağı məbləğ 1 manat çıxmışdı. 5 manat. 5 manat. 5 manat çıxmışdı. Peki bugün de bir balaca bir zümzümə eləyəsiniz. Слишком холодно на дворе, зря любовь пришла в декабре. У любви зимой
Короткий век тихо падает на землю снег. Снег на улицах, снег в лесах, и в словах твоих, и в глазах у любви зимой. Короткий век тихо падает на землю снег. Əla, çox sağ olun. Axırını ümumiyyətlə nöqtəsini gözəl vurdunuz. Əzizim, sizə dedilər də ki, 8 mart qarşısı bayram qabağı idi və bütün hamımız çalışırıq bugün xüsusilə də, yəni xanımların, iştirakçı xanımlarımızın əsası bugün Gülüstan xanımdır. Hamımız çalışırıq, onu hədiyyə edək. Görək sizin çantanızda hədiyyə çıxacaq, yoxsa əksinə. Uğurlar. Uğurlar. Üç əsas böyük məbləğdən biri getdi Gülüstan. Biraz ehtiyatlı olun. Ehtiyat. Şamal dediği başka çanta. Değmedi ki 15 bin çıkardım. Gülüstan dikkatli olun. Normal. Özünüzü toplayın. Hatırladıram ki bir nömrəli çanta sizdədir. Ola bilsin ki en büyük hediye sizin özünüzdədir. Gəlin diqqətlə baxın çantalara. Həyatda möcüzələr olur, niyə də yox? Gülüstan heyecanlı diyor bu yer. Əlbəttə ki. Amma mən sizə deyim düzünü. Aha. Mən orada daha çox həyəcan keçirdirdim. Doğrudan. Bəli, çünki burada öz sözümə özüm cavab deyəm. Yəni hansı rəqəmi istəyirəm, özüm açıram Aha. və bilirəm ki, ancaq öz intuisiyama. Amma orada kiminsin ki açanda, böyük məbləğ çıxanda Adam pərt olur. nəinki pərt olur. Necə başa salım? Elə Elə bil bir siz- duyğu elə bil siz keçirdirsən, Elə bil özünü siz çox yandın. günahkar hiss edirsən. Şimdi gelin görək kim özünü günahkar hiss edəcəksin qarşınızda. Yox, lazım deyil, heç kim günahkar hiss Xahiş edirəm. etməsin. Hələ 30 bin, 20 bin, 10 bin, 7 bin 500 var. 6 Altı. Şamal açın. Uğur getiren 10 manat olsun. Şamal çok sağ olun. Yasif'te, hə? İlk dəfə. Yasif'te. Əla, gözəl. Davam edək. Yaxşı başlamışıq. Yaxşı gedirik. 17. 17. Xəbər xanım. Necəsiniz? Salamlayıram, yaxşıyam, yaxşı olasınız. Revzə nə davım Xəbər xanım, nə deyirsiniz? Təcrübəli insansınız, maşallah. Yəqin ki, kiçik olar. İndi böyük də olsa da neyniyək? Heç nə edə bilərik ki? Açın. Neyniyək? Açın Xəbər xanım, açın. Açın. Sizə Hamı sizi uğurlar. də gözləyir, gəlin görək nə olur. Əla, 50 manat, əla. Təbrik edirəm, 50 manat itirdik. Hansı oyunda elə şey? 50 manat itirdik, təbrik edirəm. Elə şey var. Ancaq bizdə ola bilər elə şey. İnsan 50 manatın gelməyinə sevinir. Yaxşı, devam edək. 4, 12, 7, 2, 13, 18, 12, 14, 24. 24. Səbinə. Düz Sabahınız yanınızda xeyir. gəlmir hər dəfə. Səbinə. Axşamınız xeyir Murad Salam. bəy. Mən hər zaman Gülüstan xanımın yanında durmuşam bura gələndə. Aha. Nəyisə təzə-təzə başa düşməyəndə, eşitməyəndə Gülüstan xanımdan soruşurdum. Çox ondan pozitiv enerji alırdım. Sizə uğurlar Gülüstan xanım. Mən düşünürəm ki, burada az məbləğ olar. Amma sizin yeriniz burada mənim üçün hər zaman görünəcək. Mən burada olana sağ kimi. Ne Uğurlar. güzel bir diyalog alındı bizde. Bir dakika Səbinə. Bir dakika. Gülüstan. Bəli. Hansı məbləğ axtarırıq? Siz hansı məbləğ axtarışındasınız? Deyim, 1 ilə 20 arası. 1 ilə 20 arası. O zaman O Səbinə. zaman Gülüstan teşekkürler. xanımın ən sevimli sözü bol-bol şanslar sizə. Teşekkür ederim. Çox sağ olun. Açar. Açar. Oy.
Bəli. Aydındır. Çox sağ olun. Minnətdarım. Xatırladıram ki, bir kart təklifi gəldi. Bir kart təklifi elə bir təklifdir ki, bu dəqiqə oyunu dayandırsaz, bu stres, bu həyəcan sizə lazımdır yoxsa yox. Götürün elə 360 manatınızı, təklifi olunan 360 manatı. Oyuna deyin, tamam, bitirək. Gülistan, davam ya tamam? Murad müəllim, Bəli. əlbəttə ki, az miqdar deyil. Amma genə də biraz daha oynasan məsləhətdir. Siz qərar sizindir. Davam ya tamam? Tamam. Davam, davam, davam. Teşekkürler bir karta. Əziz dostlar, xatırladıram ki, bütün rabitəmizi təmin edən şoumuzun sponsoru Baksel şirkətidir. Baksel şirkəti nəinki mobil rabitədə, eləcə də mobil internetdə Bakselin sürəti hədləri aşan internetdir. Sürət gücdür, sürət dinamikadır, sürət enerjidir. Hamı sürətli olmağı xoşlayır. Elə bir insan tapılmaz ki, sürəti sevməsin. Siz də Bakselin sürətli internet həyəcanını yaşayın, Baksel'e qoşulun. Təsəvvür edin ki, gündəlik internet cəmi 10 qəpiyədir. Gündəlik internet 10 qəpiyədir. www.baksel.com internet səhifəsinə daxil olun. Təşəkkürümüzü bildiririk. Çox sağ olsunlar. Baksel minnətdarıq. Təşəkkür edirik. Əziz dostlar, biz davam edirik. Gülistan, həyəcan saniyə və saniyə artır. 30.000 hələ də oyundadır. 10.000, 7.500, 5.000 və 4.000. Hər biri ayrı-ayrılıqda bir uduş məbləğidir. 16. Tərənə xanım, ancaq fikrinizi bilmək istəyirəm. Açmayın. Öncədən Təranə xanım, bizim əziz Təranə xanım. Fikrinizi bilmək istəyirik. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Gülistan, biraz gözləyək. Son həftələrdə daim böyük deyək summaları, böyük rəqəmlər mənim çamadanımdan çıxır. Biraz gözləyək, səbr eləyək. Bu Təranə xanım anonslarımızda da var. Mənsə də dedim. O kəlmə həmişə hamının bütün iştirakçıların qulağındadır. Yaxşı. Ona görə də soruşdum ki, Ona görə soruşdum. Yaxşı. Kim o zaman? 4. 4. Mülkədar. Vaxtı gəldi, çatdı. Çatdı. Gülüstan xanım, ümid eləyirəm sizi sevindirərəm bu çantayla. Məyus eləmə bizi sən Allah. İnşallah. Dörd min. Normal, heç. 4.000. Yine de Allah pisindən saxlasın. 4.000 böyük bir məbləğdir. Əlbəttə ki. Çox böyük bir məbləğdir, amma hələ ortada 4.000-dən ən azı 4 rəqəm də var ki, ondan artıqdır. 13-2 o tərəfə baxırsınız. Kim? 20, 22, 15. 5. 5. Sevda xanım, xoş gördük. Axşamınız xeyir olsun. Necəsiniz? Yaxşıyım. Sevda xanım, sizi mən artıq təcrübəli oyuncu yəni deyə bilərəm də, adlandıra bilərəm. Bəli, deyə bilərsiniz. Ürəyinizdə nədən bu axşam? Vallahi bilmirəm, amma elə istəyirəm ki, az məqləb olsun. Sizə də uğurlar, sizə can sağlığı, balalarınıza xoşbaxtlıq. Açın. Açın. Sevda xanım, açın. Əla, təbrik edirəm. 400 manat da baxmayaraq ki, yenə deyirəm, hər biri ayrı-ayrılıqda böyük bir puldur. Sevda xanım, təşəkkür edirik, çox sağ olun. Bu gözəl o anadan anaya olan o fikir, həmrəylik var, o başqa bir şeydir. Məhbarə xanım, Pərvin, Savalan, Əkbər müəllim. Əkbər müəllim. Kim? Əkbər müəllim. Əkbər müəllim, adınızı çəkdim, eyni zamanda Gülistan bir. Nə deyirsiniz Əkbər müəllim? Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun əziz. Mən də qarşıdan gələn 8 Mart bayramı münasibətlə birinci ilə Gülistan xanımı təbrik edirəm. Sonra analarımızı, bacılarımızı, qızlarımızı təbrik edirəm. Və istərdim ki, Murad müəllim, mənə də çox sağ ol deyəsiniz ki, yaxşı çıxsın buradan. Tək olsun. Açın mı? İnşallah. Açın. Açın. Şans da bu şans. İndi sözdə təbrik elədik, görək, əməldə təbrik edə biləcək yoxsa yox?
1000 Nичего, manat, nичего, 1000 manat. nичего, Yenə də. Valla mənə o bir gələndə dalınca 2 dənə ən azı 0 gələndə adam ürəyi partlayır. Deyir ki, bir 10.000 falan olardı. Təşəkkür edirik Əkbər müəllim. Yenə də bir 1000 manatlıq hədiyyə verdi də. Hə, olsun. Elə hesab eləyək. 1000 manatlıq hədiyyə verdi Əkbər müəllim. Sağ olsun. Qızlar, oğlanlar, dostlar, kim? Gülistan. Kim? Qərar? Pərvinlə Kamranın arasında fikirləşirəm. Pərvin Nə Kəmal deyirsiniz? arasında Leyla ilə Niftan müəllim Yox, var. 14 ilə 15 Yaxşı. rəqəmlə. Nə deyirsiniz? Nə deyirsiniz dostlar? Kamran. Kamran, nə fikirləşirsiniz? Axşamınız xeyir. Axşamınız xeyir. 14 nömrəsi. Ümumiyyətlə azad oyunlarda heç bir vaxtım gətirməyib, amma imенно 14 nömrəsi arada bir uğur gətirib. Məncə bu dəfə də uğur gətirər. Yəni ki, Malbutonda mən düşsədim, məncə mənə uğur gətirəcəkdir və yəni ki, böyük bir məbləğ olmaq ehtimalı var. Belə bir şey deyim. Aha. Belə düşünürəm. Mən başa düşmədim nə dedim, sizi bilirəm. Mən özüm də başa düşmədim belə. Yəni özü oynasaydı bəxti gətirəcəkdi, mən belə başa düşürəm. Bəli. Yəni ki, burada böyük məbləğdir mənim üçün düşüb bu. Yəni düşünürsən ki, çantanda böyük məbləğ var. Bəli. Okey, o zaman Pərvin nə fikirləşir? Mən Güləyə məsləhət verə bilmirəm, çünki çox yaxın bir iştirakçıdır mənə. Ona görə istəyirəm ki, özü qərar versin. Bilirsiniz nəyə görə? Bilirsiniz, mən deyim sizə nəyə görə. Burada söhbət ondan gedir ki, 30 mini heç kim açmaq istəmir. 30 min məsələsi çıxsa kiminsə çantasında, oyun öz, meləcəkdə, o əsas dadını itirir. Amma inandırım sizi, çox maraqlı bir şeydir. Bax, indi 10 min belə, sən deyəm, 30 min qarşısında əlbəttə böyük bir məbləğ hesab olunmur, yox. Amma 30 min getsə birdən belə, 10 min qalsa 10 min özü birdən olur, 30 min qədər dəyərli. Əlbəttə. Tək ki, aşağı məbləğlər getsin, nə fikirləşirsiniz? Məhbarə xanım. Məhbarə xanım əzizimiz, xoş gördük. Məhbarə xanım, xeyir hər olsun. verilişdən verilişi gözəl görsəniz gözümüzə. Maşallah göz dəyməsin. Çox sağ olun. Mən bütün anaları, bacıları, qız gəlinləri bayram münasibəti ilə təbrik edirəm. Hamısına uğurlar, bol şanslar arzulayıram, o cümlədən Gülistan xanıma da. İstərdim ki, Gülistan xanım balalarını arzuladığı məbləği apara bilsin. Mən onunla otaq yoldaşı olmuşam, arzularım bilirəm. Aha. Əgər istəyirsə açım. Nə deyirsiniz? Açın. Demək, bir dəqiqə, otaq yoldaşı dedik. Sonra deyərlər bir əskəridə bərabər olmuşsunuz. Otaq yoldaşı deyəndə Emerald Ateli, bizim dostlarımız, 4 ulduzlu Emerald Ateli ən gözəl rahatlıq verir bizim iştirakçılarımıza. Hamımız orada qalırıq. İştirakçılarla bərabər gözəl bir, rahat bir idman zalı, hovuzu, spa mərkəzi, qonaqlar üçün gözəl bir şərait, qonaqlarınız varsa, Bakıya gələn qonaqlar varsa, evdə saxlamaqdansa, aparın Emeralddə gözəl bir rahatlıq tapsınlar. Qiymətlər də sərfəlidir, otel də çox rahatdır, yeri də gözəldir. Hər halda təşəkkürlər, Emerald, minnətdarıq. Məhbarə xanım, açsın. Məhbarə xanım, sizi gözləyirik. Uğurlar. Normal. Əla. Normal. Əla, eybi yoxdur. Uf, 1500-də əla deyəndə özü ürəyim partlayır. Əla, getdin olsun. 1500 manat pul diyor. Oh. Bir kart təklifin. Bəli. Çox sağ olun. Çox sağ olun. Bir kartçılar sizə uğurlar arzular. Qarşıda gələn bayram münasibəti ilə ürəkdən təbrik et. 420 manat təklif edirlər. Davam ya tamam sualını verirlər ki, sadəcə indi düz 30 min deyil. 10 min dedi ama 420 manat. Ama 1 manat da değil, 20 manat da değil. Bu şovdan 10 manatla, 20 manatla gedenler var idi. Yaddan çıkardım. Yadımdadır. Sizinki yadınızdadır. Her şey çok güzel yadımdadır. Məbləğ az məbləğ değil ama yine de biraz da gözleyək. Biraz da gözleyək. Davam ya tamam? Davam. Davam. Davam edək. Reklamlarla devam ediniz. Bizdə qalın, bizimlə bərabər qalın. Reklamlar ATV'də dərhal sonra qayıdın bizə.
Reklamlardan dərhal sonra bir kart təklifinə yox deyən oyunçu reklamlardan sonra hansı çantanı seçəcək? Çantadakı məbləğ onu sevindirəcəkmi? Yoxsa bütün arzularını alt-üst edəcək? Hatırladım sizə ki, bugün bayram qabağı, 8 Mart Beynəlxalq Qadınlar Günü bayram qabağı bizim şovumuzun iştirakçısı ilə Gülistan xanımdır. Və Gülistan xanım bugün əsas hədiyyə olan 30.000 manat uğrunda mübarizəyə qatılıb, hələ ki 30.000-i itirməyib, tək elə olmasın, axıra ki gözəl olsun. Mən xatırladıram ki, 1 manat da, 3 manat da, 5 manat da ya aşağı məbləğlər də hər həftə oyundadır. Bu biraz təhlükə yaradır, narahatçılıq yaradır, amma yenə də davam edirik. Artıq 2 dəfə bir kart zəngimiz oldu və Murad, nə demək istəyirəm iştirakçılara? Özüm belə bir sənət seçmişəm. Yəni təşkilatçı, event manager. Niyə? Çünki hər dəfə hansısa bir işi görəndə və cəmaat öz istədiyini alanda hamısının üzündə təbəssüm yaranır. Özünüz bilirsiniz ki, təşkilatçılıq həmişə insanlara xoş bir əhval-ruhiyyə gətirir. Yaxşı işləyirsə, hə? Bəli. Özüm də çalışıram, heç vaxtı gözümdə kədər göstərməyim heç kimə. Niyə? Çünki əzizlərim, yaxınlarım görüb üzülürlər. İndi mümkün deyil ki, hamı məni çox istəsin. Ona görə də yəni heç kimi də sevindirmək istəmirəm kədərlə. Və hamınızdan çox xahiş edirəm. Nə məbləğ açılırsa açılsın. Kədərlənməyin. Çünki sizə baxıb mən də kədərlənəcəm. Çox xahiş edirəm. Tək həmişə belə mehribançılıq olaydı, vallahi. Yaxşı, amma hər halda Gülistan. 7. 7. Aha, Nərmin. Axşamınız xeyir olsun, Nərmin, necəsin? Çox sağ olun. Nərmin Gülistan özü xanım. də gəlir. Adı da çəkiləndə böyük fanat dəstəsi də var. Verilişdən verilişi artır. Hər dəfə Nərminin adı gələndə valla, Nərmin də özü oynayanda gör nələr olacaq burada. Nərmin. Gülistan xanım, bəlkə biraz gözləyəsiniz mənim çantamla. Bəlkə biraz gözləyək. Biraz qorxuram, həyəcanlanıram. 8, savalan. Savalan 8. Axşamınız xeyir olsun. Salah. Mən istəyərdim buradan 3 çıxsın, ən azı. Ən çox da 2500. Yəni, belə fikirləşirəm də, yəni qərar sizindir yenə, nə qədər olmasın. Aç. Üç manat. 3 manatın getməyi bizi sevindirdi. Əla. Savalan Niyazqan özü dedi də 3 manat, yox? Görsən, ağzın faldı Savalan əzim. Aha. 3 manatda da oynadım. Əla. 3 manat, ağzı faldı. Neyi niyə? Davam edək? Əlbəttə ki. Hansı məbləğ axtarırıq? Gəlin 1 manat axtarıq görək, 1 manat hardadır sizcə? 18, 18. Kimin ürəyinə damıb ki, məndə 1 manatdır? Kimin ürəyinə damıb? Rəşad. 18. Super Rəşad, buyur. Bəli. Axşamınız xeyir. Axşamınız xeyir əzim. Gülistan xanımı təbrik edirəm qarşıdan gələn bayram münasibəti ilə. Çox sağ olun. Çox sağ ol. Bütün anaları bazarda təbrik edirəm. Anamı da təbrik edirəm burada televiziya vasitəsilə. Öpürəm, bağrıma basıram. Gülistan xanım, sizə uğurlar arzu edirəm. Təşəkkür edirəm. Bu ən az məbləğ çıxartmaq istəyirəm. Bu son vaxtlar çox həftələr ərzində vallahi ən böyük məbləğlər məndən çıxır. Yəni 10.000 də var, 15.000 də var. Ona görə biraz qorxuram. Keçən həftələrdə açım. Açın, açın. Açın. Uğurlar arzu edirəm. Rəşad nə dedi, başa düşmədim, axırda 5.000 çıxartıb pərt elədi, qoydu, dilxor elədi, qoydu zaman. Niçivo. Yaxşı ki deyirəm, Gülistan xanım, yaxşı ki deyirəm, bu arada bizim əhvalınızı arada qaldıran bir dəqiqələr var. Bu dəqiqələri biz burada qurulan
Amma dadı məhz elə əsas dadı olan Köşəm Türk Mətbəxi restoranının dadından alırıq. Köşəm hamımızın sevdiyi bir məkandır. Köşəm deyəndə elə biləcəksiniz hardadır? Elə 5 mərtəbədə. 5 mərtəbədə Şıxali Qurbanov bir ünvanında 5 mərtəbədə gedəndə görəcəksiniz ki, ən böyük gözəl Köşəm restoranı var orada ki, Türk mətbəxinin ən gözəl yeməklərini, ən dadlı yeməklərini hamıya ərmağan edir, təklif edir. Gəlin siz də dadın, necə ki biz dadırıq. Bizim seçimimiz Köşəmdir. Sevə-sevə kimi görmək istəsəz, davam yatamamış olsun da mütləq Köşəmdə görə bilərsiniz. Köşəm minnətdarıq, çox sağ olsunlar. Hə, nə deyirsiniz? Nə? Kim? Dostlarımdan yardım. Dostlar buradadır, dostlar buradadır. Ruslan, Uma, Firuz. Ruslan, Uma, Firuz deyəsən heç yerə getmirlər. Gecə-gündüz bizimlə bərabərlər. Sağ olsunlar, çox həyəcanlıdırlar. Və maşallah vaxtları da var, sağ olsunlar. Vaxt ayırıb gəlirlər bizimlə. Firuzdan soruşmayın, məncə Firuzdan soruşmağa yoxdur. Firuz o kosmosla əlaqəsini itirib. Məncə Firuz gələk təzə peykə ünvanlansın. Uma, Ruslan, nə deyirsiniz? 7 nömrəli çantanı düşünürsünüz. Nərmin xanımın çantasını, hə? Ruslana ona görə müraciət edirlər. Ruslan artıq ən təcrübəli adamlardır. 10 min, ən böyük məbləği 10 min, ən böyük udusu hələ ki Ruslan udub deyə. İndi görək, bundan sonra Gülüstan udsa daha böyük məbləğ, yəni 30 mindən söhbət gedir. Gülüstan olacaq buranın ağası. Gülüstan, nə fikirləşirsiniz? 7 nömrə. 7. Açım. Aç. Açsın. Nərmin, açın. manat. 20 manat Gülüstan, təbrik edirəm sizi ürəkdən. 20 manat. Qaldı 1 ilə 5. Aha, diqqət bir dəqiqə. Aha, təşəkkür edirəm. Gülüstan, mən birincisi deyim nəyə görə məbləğlər dəyişir. Yəni mövcud vəziyyətdə aslı olaraq proporsional qaydada, biraz mürəkkəb sözdür, amma məbləğ təklif olunur. 980 manat. Davam, ya tamam, bir kart teklifi 980 manat. Davam. Davam. Davam deyirsiniz, davam edək. Davam. Nəyə görə də yox, davam edək. O zaman bir daha. Tabloda hələ böyük məbləğlər var. 980 manatdan imtina elədim. Niftalı müəllim, Kamran, Leyla. Deyirəm, Gürcüstanda yaşayanlar adətən yaxşı mahnı oxuyurlar. Sizin oxuyuculuk qabiliyyətiniz yoxdur. Hər halda biri oxuyur, çıxartdığı məbləğləri gördük də. Murad müəllim, 13. Bəli, 13. Vüsal. Akşamı xeyir, Vüsal. Gizlənmə, gizlənmə. Fikrini de. Fikrini de, Vüsal. Gülüstan xanım, sizi Beynəlxalq Qadınlar Bayramı münasibətilə təbrik edirəm və bizim iştirakçı qadınlarımıza həm ki, onları da təbrik edirəm və də azarkeşlərimizi də qadınlar münasibəti. Mən həyəcanlıyam, mən onu bilmirəm nə deyirəm deyəsən. Vüsal, Vüsal, Vüsal. Hamımız həyəcan içindəyik, təbrikləri qoy qırağa. Mənə elə gəlir ki, 12-dən sonra məni açarsan. Yox. Yox. 13. Açsın. Aç. Aç. Nəs rəqəm olsa da aç. Eyvah! 500 manat. Gözəl, gözəl. 500 manat da şounu tərk etdi və hər budaqda 5 rəqəm qalıb. Gülüstan, mən özüm dibisini həyəcanlarım. Vay atım, mən heç bilməzdim ki, belə idi. Çox həyəcanlı bir oyun. Növbəti seçiminiz çox vacib olacaq. Tərənə xan, buyurun. 2 deyirlər. Siz özünüz də qərar verirsiniz. 20. Mən 21-in fikrini soruşmaq istəyirəm. Hələ, Əziz bacılar. xanım, nə deyirsiniz qızlar? Mənim heç bir fikrim yoxdur. Fikriniz Yəni yox. belə bir şey yox. Qoy mən fikrimlə ikiz bacım deyilsin.
Olar. Məncə balacadır. Mən belə hiss edirəm. İndi yenə də son qərar Gülüstan xanımındır. İstəsə Çantanız aça bilər. balacadır, yoxsa rəqəm kiçik? Rəqəm Hə, kiçik rəqəm var içində, hə. Qərar. Nə? Gülüstan xanımındır. İstəsə aça bilərik. Açığın deyim. Ya deyin, açığını deyin. Nəsə mən özüm o çantadan biraz elə bir ki qorxdum. Hələ qarşınızda bir çanta da var ha, bir nömrəli Bir çanta. nömrəli, o heç, o heç. Tək o bir nömrədən bir manat O çıxmasın. yekdi, Vay, vay, o vay, yekdi. vay, vay, vay. Gülsah xanım, buyurun. Ha. 20. 20. Niftalı müəllim. Axşamınız xeyir olsun. Abatınız xeyir olsun. Buyurun. Mən birinci xanımların hamısını tez təbrik edeyim. Sonra fikrimi söyleyeyim. Xoşbəxtlik arzulayıram hamısına. Məndə bundan 2 dəfə qabaq dalbadal az summa olub məbləği. İndi bilmirəm. Ola bilər. Ola da bilər aşağı olsun. Yəni bunun üçüncü variantı var mı? Yox. Yəni ola bilər belə, ola bilər də belə. Yəni hansı var ola bilər? Nə olduğunu məncə- açmamış bilə bilmərik əlbəttə, məncə onlar sizi çaşdırmaq istəyir. Çaşdırırlar. Niyə? Deyil. Yox. Yox. Açım? Niyə də çaşdırsınlar? Yo. O fikir yoxdur. Açsın, açmasın. Mən prost deyirəm. Qərar nə var, nə yox. sizdədir ha. Heç kim heç nə deyə bilməyəcək. Qərar sizdədir Gülshan. 12. 12. 12'ni açma. Sima 12'ni dedi ki açma. ne oldu getir Hələ fırlan tut 12'ni gelmem açma. Açmayın. Yox. Orada açır ucu. Orada summa olub 2 dəfə. Qorxu Sima. götürdü məni. Stop. Gülshan hanım, mən tərəddüdü başa düşürəm amma vaxtımız da gedir, seçim etmək lazımdır. 12. Məsləhət görüm, əlinizi qoyun çantanın üzərinə. Baxın, gözlərinizi bağlayın. Da. Baxın, görün, istilik gəlir yoxsa yox. Soyuqluq gəlir. Soyuqluq gəlir. Nə deməkdir soyuqluq? 20, 14, 22, 15, 16. Yoxsa da ki 20 açılsın. 20 açılsın, Niftal müəllim. Açılsın 20. Niftal müəllim, 20 açılsın. Hey! 5 manat! 5 manat Gülistan! 5 manat! Əla! Yaxşı getdi Gülistan. Tempimizi saxlayaq. 5 manat da belə getdi. 22, 15, 16, 14 burada da bax. Gülistan hamımız həyəcan içindəyik. Buyurun. Qərarınız. 2. 2. Sabir müəllim. Keçən həftə Sabir müəllimin sözünə heç kim baxmadı. Axşamınız xeyir olsun. Çox sağ Nə olun. deyirsin Sabir müəllim? Nə deyirsin? Əvvəla bu günləri Gülüstan xanımı 8 Mart Qadınlar Bayramı münasibəti ilə o cümlədən Gülüstan xanımın simasında olan dünyada yaşayan Azəri xanımlarının hamısının bayramını təbrik edirəm. Halal olsun sizə. Çox sağ olun. Açın. Mən istəyərdim ki, Gülüstan xanımı sevindirim bayram Aha. qabağı. Amma deyir, ömür deyir qocalmışam, ürək deyir yaşa hələ. Biraz gözləsən yaxşı olar. Aha. Yox. Yox. Açın. Qəti qərarınızdır. Bəli. O boyda kişi şeirdir. O boyda kişi təbrikdir. Qulaq asmırsınız. Gəlin görək. $7.500. Nичего. Bu kişinin sözünə baxmayan itirir, vallahi billahi. Vallahi o boyda kişi sözler qulaq asan yoxdur. Bir dəqiqə. Gülistan, bir dəqiqə. Yaxşı, sən gəlir görək. Bir kart təklif, bəli. Oho. Mən vəziyyəti aydınlaşdırım. Bu dəqiqə gələn məbləğ 1720 manat. Xahiş edirəm. Amma cavab vermədən öncə mən xatırladım ki,
növbəti addımlarda 10 bin ya 30 bin getsə, artıq bu məbləğ verilməyəcək. Biləsiniz. Müvafiq bir qaydada sizə daha az təklif olunacaq. Düşünün, fikirləşin. Ortada bir daha xatırladıram. 1, 20, 300, 750 manat var. 2000, 2500 var. Və yalnız iki xanada böyük hədiyyələr var. Düşünün, davam ya tamam. 1720 manat. Davam ya tamam. Davam. Davam. Olsun davam. Gülistan Mollayeva. Gülistan Mollayeva bu şounun ya qəhrəmanı olacaq, ya növbəti iştirakçısı. Ona görə ki, iştirak etmiş bir oyuncusu. Mənim üçün çox maraqlıdır. Ruslan buradadır. Yəni, hər bir dəfə verilişdə 10 min udub, indiyənə qədər hamının sözü, söhbəti onun ətrafındadır. Amma heç nə qazanmayıb gedənlər o qədər də yada düşmür ha. Düşünün, fikirləşin və qərarınızı verin Gülistan. Hər şey bugün sizin əlinizdədir. 16. 16 nömrəli çanta Təranə xanımda. Təranə xanım, axşamınız xeyir olsun. Abatınız xeyir. Gülistan. Nə? Açsın. Təranə xanım. Mən belə hiss edirəm ki, 2500-dən Açsın yoxsa yox, bu suala Gülistan dərhal reklamlardan sonra cavab verəcək. Reklamlar ATV-də. Böyük məbləğlər açmaqdan qorxan Təranə xanımın intuisiyası doğru ya səhv çıxacaq? Reklamlardan dərhal sonra. Gülistan xanımın seçimi Təranə xanımın çantasıydı. Təranə xanım. Bəlkə reklamlarda fikrini döndərib, bəlkə reklamlarda biraz düşünüb. Yox, Yox, yox. Adamın ürəyi düşdü valla. 300 manat. O üçlərlə sıfırları mən görəndə ürəyəm partlayır. Gülistan, həqiqətən də Gülistanın gözlərindən yaş gəlir yavaş-yavaş. Yəni, hər bir addım və kifayət qədər uğurlu bir addım, mən bunu uğurlu addım sayıram, ona görə ki, sizi qələbəyə daha da yaxınlaşdırır. Hamıdan xahiş elədi ki, heç kim kədərlənməz, özü kədərlənir hamıdan çox. Bunun üçün, yenə deyirəm, Gülistanın nə qədər burada gülərüz, enerjini görsənsə də, dostlar, hər kəs bura çıxan şəxs həyatını daha da, yəni qeyd etdiyi kimi də, daha da pozitiv, gözəl görsün. Amma Gülistanın keçdiyi çətin bir anlar da var və mən açıqsa deyim, hər dəfə 5000, 7500, 10000, 15000 pul silinəndə bu bir növ əlbəttə çox kədərlidir, amma digər tərəfdən Gülistan üçün də bir şansdır ki, o öz arzusunu həyata keçirsin. Bir valideyn borcunu övladları qarşısında nə bilim, bir bəzəsin. İndi əlbəttə ki, maşallah valideynin övladlara verdiyi ən böyük nemət candır. Siz onları dünyaya gətirmişsiniz, amma siz də onların həyatını bəzəmək istəyirsiniz. Mən bilirəm, siz övladlarınıza necə münasibət bəsləyirsiniz. Mən yenə deyirəm, çox böyük bir sevgi ilə danışırsınız onlar haqqında. 14. 14. Kəmran, 14. Gülistanın arzuları ürəyində qalacaq, yoxsa... Çaq baxaq. $2500'de getdi. Sol budaqda 3 rəqəm, sağ budaqda 3 rəqəm. Yaddan çıxartmayaq ki, Gülistan öz çantasında da olan pul var.
5 açılası çantamız qalıb. Hamınızdan maksimal şəkildə səfərbərlik istəyirəm. Hisslərinizi, emosiyalarınızı, nə bilim, 21. intuisiyanız və digərləri. 21-dirmi hədəf? Hədəf hansı məbləğ axtarırsınız? Əlbəttə ki, biri. 1 manatı axtarırıq. Biri. Dostlar, komanda, nə deyirsiniz? 21 açılsın yoxsa yox? Açam. Qərar. Qərarım 21. 21. Açam. Oy, oy, oy. Oy, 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 oy. Siz elə belə qorxmurdunuz 21 rəqəmindən. Öz doğum tariximdir. Bəli. Teşekkür ederim. Çok sağ olun. Sırada 1360 manat. Gülistan. $1360 manat. Düşünün. Davam ya tamam. Bir kart teklifi bir daha gelse belə çox aşağı bir məbləğlərlə gəlməsi lazım. Ona görə ki şanslar çox. Amma yenə də qərar sizindir. Nə qərar verirsinizsə özünüz verirsiniz. Diqqətlə baxın tabloya və ekranda 1360 manat. Davam. Davam. Çok riskli bir adım attınız ama yine de ben her bir addımınızı dəstəkləyəcəkdim. Beləliklə 12, 11, 22. 22 Leyla xanım. Leyla xanım. Necəsiniz? Sağ olun, yaxşıyam. Robo rahat Leyla xanım. Qarqat, qayıqarı. Kol batonu Leyla, hə? Yəni batonu, kol batonu kişilərə deyirlər. Gürcü dilində bayramınız mübarək necə olacaq? Rvamarts gilocavt. Rvamarts gilocavt. Ürəkdən təbrik edirəm sizi. Qarşıda gələn bayram münasibətilə və Gürcüstanda yaşayan bütün bizim həmvətənləri, orada yaşayan bizim Azərbaycan diasporunun nümayəndələrini. Onlar da bilən bizə baxırlar, sağ olsunlar. Uğurlar sizə. Aha. Gülistan 200 manat. Oy. 2000 gözlü Leyla teşekkür ederim. Didi Madloba, ha? Didi Madloba. Qayıqarı. Madloba. Beləliklə bir dakika dikkat şala dikkat. 1 manat, 750 manat, 2000 manat ve 10.000. 12. 12. Sima. Bu dəfə əlinizi qoyanda nə istiliyi sevirsiniz yoxsa yox? İndi istilənir Bəli, biraz. bir dəqiqə. Biraz Gülistan. istiliyi var, amma bilmirəm Fikrinizi nə dəyişirsiniz? istiliyidir. Bir dəqiqə. İspirşi. Oo. Gülistan. İtirmişsiniz ha özünüzü ha. Yox, itirim. Yox. Özünüzü itirin. Я смогу. Baksel de deyir, bax gör nələr mümkündür. Baksel bunu deyir və ən sürətli interneti sizə təqdim edir. Baksel'e minnətlərimizi bildiririk, çox sağ olsunlar. Hatırladıram ki,
Baksay sayesinde biz yüksek süratli internet alırıq ve yüksek süratli bir karar istiyoruz sizden. Kim? Gülistan. Kim? Dikkat. Stüdyo dikkat. Hamımız dikkat. Nə fikirləşirsən? Gülnar. 11. Nə fikirləşirsən? Güzdə xanım, uğurlar arzulayıram. Bizim söhbət əsnasında bir məntiqimiz var idi ki, bizim həqiqətən də həmişə fikir vermişik, oyunun gedişatı ilk açılan çantadan çox asılı olub. Aha. Yəni- Dikkat, çok maraqlı fikirdir. İlk Oyunun açılan gedişatı çanta- ilk açılan çantayla bağlıdır. İlk açılan çanta həmişə sol budaqda dolanda oyuncuların yüksək məbləğlə getməyi mümkün olub. Aha. Sağdan olanda Bu dəfə əksərən necə yazılmış? bu dəfə az çıxdı, 200 çıxdı deyəsən ilk çantadan soldan açıldı. Aha. Və ona görə də mən ümid edirəm ki, ən azı 2000 manat Gülüstan xanım En az öz 2000 manatla çantasında yola ola bilər. salaq təki. Yəni ən azı 2000 öz çantasında ola bilər. Valla düzü yenə də hissiyat kimi deyə bilmərəm. Amma çox istəyərəm ki, 1 manat buradan çıxsın və hər şey bitsin. Biz 1 Deyə manat bilmərəm. axtarıq, hə Gülstan? Sizcə bilmirəm. Gülnarın çantasındadır? Bilmirəm. Aç. Beləliklə, çantalar belə. Qalıb 15 Pərvin. Qalıb 11 Gülnar. Qalıb Sima 12 və qalıb 1 nömrəli çanta siz. Hamısı xanımlar da bayram qabağı ancaq qızlar qalır. Dostlar. Gülnar, aç, aç. Ha, Gülnar. Gülnar. Yani pis değil, dikkat! Dikkat, bu ne demekti dostlar? Oo, bir dakika. Oho, bir dakika, kulağısın. Ya 10.000, ya 2.000, ya 1 manat. Dikkat. Bu arada teklif gelir ve bu olabilsin sonuncu teklifti, dikkat. Dikkat, uşaqlar, bir karttan sonuncu teklif gelir. Bəli. Aha. Ha bu sonuncu teklif değil. Aha, dikkat. Teşekkür ederim. Dikkat. Teklif çok güzel teklifti. 2520 manat. 2520. Dikkat dostlar dikkat. Gülistan dikkat. Bir dakika. Bu teklif en azı 2 məbləğdən üstündür. Ona göre düşünün. Bir kart teklifi her defa gelmeyecek. Karar sizindir. Devam ya tamam. Gülistan devam ya tamam. Əzizim. Dostlar, əslində qalsa Çox ciddi momentdir. her birimiz için bugün bu bir eğlenceli anlardı bir taraftan ama diğer taraftan hakikaten de düşünün ki bu show sayesinde bizim sponsorlarımız sayesinde ATV Telekanalıyla beraber bak bu iş sayesinde siz bir qəpi ödemeden show'a gelmişsiniz ve bugün ya 1 manat ya 2000 manat ya 10.000 manat kazanmak şansınız var. Nağd olan ise 2520 manatdır ki bir kart teklifi var. Benim borcumdur ki bu sualı size vereyim. Oyuna devam ya tamam. Tamam. Karar. Kararınız. Dikkat. Kimdense məsləhət almaq istəyirsə, adını çəkin, o məsləhəti alın o adamdan. Pərvin, davam ya tamam məsləhətini verirsiniz. Mən istərdim ki, yəni 2000
Mən düşünürəm ki, məndə ola bilər 1 manatdır. Yəni yanımdakı iştirakçının balaca məbləği olub. Açsın, qalır 2000 ya uzaqbaşı 1 manat qalıcı. Yəni dəyişdirsin. Pərvin, davam ya tamam, mən başa düşmədim cavabı. Məsləhət istəyir. Bilmirəm. Gülüşdən. O davam etmək istəyir, amma yadımı tamamdır. Qərar sizindir. Qərar sizindir. Tamam. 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 Oyunçumuz tamam dedi ve bu anda en maraqlısı başlayır. Ben hatırladıram ki bir kart sayesinde, bizim sponsorumuz Kapital Bank sayesinde avtomatik olarak qeyd olunan 2520 manat sizindir. Bu sizin uduşunuzdur. Ürəkdən təbrik edirəm. Çantanız ise artık geçir bize ve bu oyun çantası değil. Əziz dostlar, hatırladıram ki, bu dəqiqədən etibarən heç bir məbləğlər oynanılmır. Sadəcə sizə də mənə də maraqlıdır. Oyun davam etsəydi, yəni Gülistan oyuna davam desəydi, necə paylaşdıracaqdı? Hansı seçim olacaqdı? 12. Gəlin baxaq, maraqlı sizə yoxsa yox? Gəlin baxaq, gəlin baxaq. Şamal, bizdə belə qaydalar var. Gəlin baxaq. Növbəti seçim olacaqdı. 12. Sima. Sima, açın çantanızı. Hatırladıram ki, indi bunlar heç nə həll eləmir. Açın. $2000 çıxacaqdı buradan. Və bu zaman diqqət lövhəyə. Yox, Və dəyişməyəcəkdi. əlbəttə Məndə bu bir arada qalacaqdı, özümki qalacaq. bu arada bir kart təklifi 10 min bu uçuram. seçimdən sonra bir kart təklifi qalxacaqdı, yüksək bir təklif olacaqdı. Əlbəttə. Amma söhbət ondan gedir ki, 2 çanta qalıb. Birində Pərvində hansısa bir məbləğ, ya 1 manat, ya 10 min. 10 min qatı. 10 min qatı. Pərvində ya 1 manat, ya 10 min manat. Siz dəyişdirəcəydiniz çantalarınızı? Yox. Yox, O zaman gəlin belə eləyək. Gəlin elə sizin çantanızı açaq. Görək burada nə qədərdir. Sizcə nə qədər məbləğ var burada? Oy, 10 min olsa ölərəm. Burada 10 bin olsa ölər, Allah göstərməsin. Siz narahat olmayın, biz dövlətdən təcili yardımın əməkdaşları buradadır. Gəlin onları alqışlayaq. Sağ olsunlar. Təcili yardım xidmətinin rəhbərliyinə özləri təşəkkürümüzü bildiririk. Çox sağ olsunlar. Və gəlin çantanı açaq. Gülşen Hanım'a sizə göstərməyəcək. Ya, necə? Beləliklə, Gülistan 1 və 10 min manat arasında qərarını versəydi ki, yerini mən dəyişmirəm, çantamın nəticədə çantasından Acım manat. bir nömrəli çantada 1 manat var idi. Demək, Biz də bütün oyunu nəticə etibarıyla mən sadəcə xatırlatmalıyam ki, qaydalarımıza görə Pərvin açmalıdır çantasını və orada əlbəttə 10 bin manat. Mən hesab edirəm ki, Mən utdum. Siz qalib oldunuz. Gülistan, ürəkdən təbrik edirəm sizi. Təşəkkür edirəm. Sizə qarşıda gələn bayram münasibətilə bir daha təbrik edirəm. Sizə, doğmalarınıza, can sağlığı, uzun ömür arzulayıram. Bütün komanda sizə azarkeşlik edirdi. Mən sadəcə hədiyyələrimi də istəyirəm, çatdırım sizə. Bu arada sponsorumuz Baksel'dən olan xüsusi bir hədiyyə var. Hər bir iştirakçımız da ona verir və dostlarımız, əzizlərimiz Grand Pasta'dan güzel şirniyatlar Grand Pasta'dan sizin için Həsən bəy Zərdabi küçəsi 78 və bu hədiyyə də sizindir. Siz ixtiyarınıza verir. Ürəkdən təbrik edirəm. Siz dostlarınızdan vidalaşın, sağolaşın.
və öz təşəkkürümü bildirəm sizə oyununuza görə. Çox maraqlıydı. Çox uğurlar olsun. Əziz dostlar, mən xatırladıram ki, bugün çox maraqlı bir, həyəcanlı bir oyun yaşadıq və oyun qəhrəmanı Gülüstan həqiqətən də sonda qəhrəman oldu. Hər halda onun seçimləri ona sonda mövcud vəziyyətdən ən yaxşısını qismət elədi. Beauty Akademiyaya dərin təşəkkürlər. Dostumuz Anar Ağa Kişiyev və Beauty Akademi bizim dəstəyimizə gəlib sağ olsunlar. Minnətdarlığımız Enginet şirkətinədir. Texniki dəstəyə görə Enginet şirkəti birlik brendinə təşəkkür edirik və sonda nəticədə əlbəttə həmişə kimi dostum Hikmət Hüseynova və Emiland Modalar evinə dərin təşəkkürlər. Çox sağ olun. Sağ olun, gələn həftə bizə diqqətlə. Baxın, bəlkə kimsə sizin dostlarınızdan, yaxınlarınızdan buradan bir pulla getdi. Uğurlar olsun.